Masallı rayonu İmanlı kəndində 44 günlük vətən müharibəsinin şəhid əsgəri Məhəmməd Nail oğlu Vəliyevin il mərasimi təşkil edilib. İl mərasimində Masallı rayon icra hakimiyyətinin başçısı Şahin Məmmədov, Milli Məclisin deputatları Məşhur Məmmədov və Anar İskəndərov hüquq mühafizə orqanlarının müəssisə və təşkilat rəhbərləri, şəhid ailələri, qazilər, həmçinin kənd sakinləri iştirak ediblər. İcra başçısı cənab Şahin Məmmədov geniş nitqində Azərbaycan prezidenti Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi ilə qazanılan tarixi qələbədən Ordu Xalq Birliyindən Məhəmməd və onun kimi şəhidlərimizin ruhunun daim hər gün yad edildiyini qeyd edərək Allahdan Məhəmməd balamıza, bütün şəhidlərimizə rəhmət, qazilərimizə, Allahdan şəfa döyüşçülərimizə can sağlığı diləmişdir. İl mərasimində Qurani-Kərimdən ayələr oxuyub dualar edilib. Şəhidin ailəsi onlara göstərilən diqqət və qayğıya görə ölkə başçısına birinci xanım Mehriban Əliyevaya, eləcə də rayon rəhbərinə öz dərin minnətdarlığını bildirib. Şəhid əsgər Məhəmməd Vəliyev ailəli idi. Əkiz uşaqları bir oğlu və bir qızı yadigar qalıb. Məhəmməd Vəliyev Azərbaycan Respublikası Prezidentinin sərəncamları ilə ölümündən sonra Qubadlının azad olmasına görə, Füzulinin azad olmasına görə və vətən uğrunda medalları ilə təltif olunub.